böyük yaşlı uşaqlar toxuyurlar. Müəllimlərimiz dəstək olur hamısına. Yəni ancaq dərs Salam, hər vaxtınız xeyir olsun. Hörmətli rayon rəhbərliyi, dəyərli tədbir iştirakçıları. Bu əlamətdar gündə xoş gördük hər birinizi. Bildiyiniz kimi, sabahki tarix 3 dekabr Beynəlxalq Əlillər günüdür. Beynəlxalq Əlillər günü bütün dünyada hər il dekabrın 3-də qeyd edilir və bu barədə 1992-ci il dekabrın 14-də BMT Baş Assambleyasının qətnaməsi qəbul oldu. Onun hədəfi ictimai həyatın bütün sahələrində əlillərin hüquqlarının qorunması və geniş ictimaiyyətin diqqətini onların problemlərinə yönəltməkdən ibarətdir. Beynəlxalq Əlillər günü ümumi lider Heydər Əliyevin sərəncamı ilə 1994-cü ildən etibarən Azərbaycanda da geniş şəkildə qeyd olunur. Bildiyiniz kimi, qalib sərkərdəmiz, möhtərəm prezidentimiz Cənab İlham Əliyev tərəfindən hər zaman fiziki məhdudiyyətli insanlar, qazilər diqqət və qayğı ilə əhatə olunurlar. Həmçinin bu qəbildən olan insanlar Ərcəmin rəhbərliyinin də diqqət mərkəzindədir. 3 dekabr Beynəlxalq Əlillər günündə hər il rayonumuzda fiziki məhdudiyyətli insanlar üçün tədbirlər keçirilir. Əziz dostlar, elə bu səbəbdən də bugün də sizlərlə bir yerdəyik, sizinləyik. Gəlin Azərbaycan Respublikasının dövlət himnini səsləndirməklə 3 dekabr Beynəlxalq Əlillər gününə həsr olunmuş ümumi rayon tədbirimizi açıq elan edək. Bərabər hüquqlu üzv olsa da, onlarla bərabər iştirak edə bilmirlər belə tədbirlərdə. Onların ya fiziki imkanları çatmır, ya hansısa işlə və ya digər məsələlərlə əlaqədar iştirak edə bilmirlər. Amma bugünkü belə tədbirdə məhz onların bayramıdır və onların iştirakı çox zəruridir. Bu təkcə bu günə aiddir. Digər tədbirlərdə də olaraq həmişə bizim ən şərəfli qonaqlarımızdır.
ve biz hesap edirik ki onlar bu tedbirlerin necə deyirlər bir ziyaretkardır. Ve ben bugün onları onlara tutup deyirəm bundan hiç de üstelenmek ya ruhdan düşmek lazım deyil. Cəmiyyət sizi sevir. Siz cəmiyyətin bir üzvüsünüz. Siz cəmiyyətin bir yarısısınız. Ve o cəmiyyətin hərəkətində, inkişafında siz öz yerinizi tapmalısınız. Bunun için öz sağlamlığınızın qeydinə qalmalısınız. Bunun için siz daimi həyat eşqiyle yaşamalısınız. Ve Allah'ın size verdiği bazı çok büyük nimetler var, istedatlar var. Onu inkişaf etdirməlisiniz. Ben de buraya girəndə bir sıra o sərgidəki nümunələrlə tanış oldum. Nətər gözəl belə əqli cəhətdən deyək ki, ən inkişaf eləmiş adamların düşünə bilmədiyini hazırlayan bir etüdlər programımızdır. Hər biri bir portretlərdir. Yəni bundan ötürü bəli bu adamlarda çox böyük fitri istedad, qabiliyyət var. Onu inkişaf etdirmək lazımdır. Bugün bizim fiziki cəhətdən məhdud olan insanlarımız olimpiya oyunlarında iştirak edirlər, özlər qızıl medallar kazanırlar. Bizim rayonun ödülün timsalında beləsi var. Bizim müharibə iştirakçısı var, Niyaz. Ölkənin paralel komandasının üzvüdür. Baxmayaraq ki, o müharibədə bir ayağını itiribdi, qardaşını itiribdi. Amma o həyat eşqiyle yaşayır, bugün rayon icra hakimiyyətində işləyir. Yani, İnsanda bir həyat eşqi olmalıdır, bilməlidir ki, o bu cəmiyyətin bərabər hüquqlu üzvüdür. Hansı qaydada iştirak eləmək, onun imkanlarından və iradəsindən asılı. Mən hər birinizə bu iradəni, bu dözümü, bu gələcəyə ümidi arzulayıram. Heç vaxt ümidi söndürmək olmaz. Ümid sönməməlidir. Ümid sönmürsə, sən varsan və sən hər şeyə qadirsən, hamımızdan da sən üstünsən. Bir daha bayramımızı təbrik edirəm və bu tədbirə, bundan sonra da bu tədbirdə belə şən əhvarüyənlə iştirak eləməyinizi xahiş edirəm. Sağ olun. Bizə çıxış üçün gözəl söz, gözəl bir xanıma verilir. Gülşən Məmmədovaya. Öncə bura yığılan yoldaşların hamısını salamlayıram. Bugünkü Beynəlxalq Əlillər Günü münasibəti ilə bura əlləri yığıldığına görə yoldaş İlham Əliyevə təşəkkürümü bildirəm. Mehriban xanıma, Sahil Babayevə. Her bir yerde bize qayğı göstermişti. Rayon başçımıza teşekkürümü bildirirəm. Allah sizin canınıza dəyməsin. Değerli dostlar, indi isə çıxış üçün söz verilir. Üçüncü dərəcəli vətən müharibəsi əhli Ozal Cəfərova. Buyurun Ozal bəy. Değerli tədbir iştirakçıları. Bildiyiniz kimi əhlilər cəmiyyətinin ən həssas təbəqəsidir. Elə buna görə də bütün dünyada fiziki imkanları məhdud olan insanlara dövlət və cəmiyyət səviyyəsində qayğı göstərilir. Onların reabilitasiyası, məşğulluqların təmir olunması istiqamətində addımlar atılır. Təsadüfi deyil ki, BMT Baş Məclisi tərəfindən dekabrın 3-ü Beynəlxalq Əlillər Günü elan edilir. Respublikamızda isə əhalinin 4.6% bu kateqoriyada olan şəxslərdir. Dünyanın müxtəlif yerlərində olduğu kimi, ölkəmizdə də əlilliyi artırmasında təsadüfi müharibə amili də rolu olub. Belə ki, Azərbaycanın əzəli və əbədi torpağı olan Qarabağda ermənilərin 30 ilə yaxın müddətdə həyata keçirdiyi təcavüzlər və işğal siyasəti Respublikamızda əlilli insanların sayının artmasına öz təsirini göstərib. Tədbirdə iştirak edən digər qazi yoldaşlarımız kimi mən də tarixi zəfərlə yekunlaşan 44 günlük vətən müharibəsində iştirak edərək xəsarət almışam. Hazırda 3-cü dərəcəli vətən müharibəsi əlliyəm. Bugün ölkəmizdə əlli vətəndaşların sosial müdafiəsi, onların maddi təminatının gücləndirilməsi dövlət siyasətinin əsas təbəqəsidir. Əsası ümumilli lider Heydar Əliyev tərəfindən qoyulan bu siyasət 2003-cü ildən etibarən Ali Baş Komandan Prezident Cənab İlham Əliyev tərəfindən yüksək səviyyədə davam etdirilir. Hər bir vətəndaş bizim üçün qiymətlidir, dəyərlidir. Fiziki cəhətdən qüsurlu insanlar isə xüsusi qayğıya layiqdirlər.
ve biz çalışırız ki bunu edek deyen dövlət başçısının bu sözleri əlilliyi olan şəxslərin sosial müdafiəsinin daimi gücləndirilməsində öz əməl təsdiqini tapır. Dövlətimiz bizim sosial məişət şəraitimizin yaxşılaşdırılması və sağlamlığımıza qovuşmağımız üçün lazımı tədbirlər həyata keçirir. Azərbaycanın ərazi bütövlüyü və suverenliyi uğrunda canından keçən şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Sağlamlığı itirmiş bütün müharibə əllərimizə və əllərə öz sağlamlığına qovuşmalarını arzu edirəm. Müzəffər Ali Baş Komandan başda olmaqla Allah qalib ordumuzu və xalqımızı qorusun. Dəyərli dostlar, hörmətli qonaqlar, indi isə tədbirimiz Qarabağ Regional Mədəniyyət İdarəsinin hazırladığı musiqili proqramla davam edir. Əziz dostlar, gözəl mahnımız səslənir. Tanrı Türkə yar olsun, ifa edir Habil Ağayev. Habil müəllimin səhətində yaranmış çətinliklərə baxmayaraq, onun həyat eşqi, yaşama sevinci, onun səsində, səsləndirdiyi mahnılarda öz əksini tapır. Beləliklə, gəlin Habil müəllimi dinləyək. Çox sağ olun, şükürlər olsun. Burada gələn hər bir kəs salamlayıram. Bir tədbiri kim təşkil etsə ona çox sağ ol deyirəm. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin, prezidentimizə can sağlığı versin. Və rayon icra başçısı Rafi müəllim salamlayıram. Bugünkü tədbirdə iştirak etdiyinə görə ona çox sağ ol deyirəm. Və bu günlərin bizim bayramımız olduğuna görə əlim qardaşlarımızı, hamımızın bayramımızın mübarək olsun. Çox sağ olun, minnətdarım.
Qarabağın ifasını eşidək. Görsün Minayə xanım. Mən də bugün bu məclisə tədbirə dəvət almışam və özümə borc bilirəm ki, mən Laçın rayon rəhbərliyinin salamlarını və təbriklərini sizlərə çatdırıram. Cənab başçı çox gözəl qeyd elədi ki, yəni əlillik qüsur deyil. Əsas odur ki, yazasan, yaradasan, əsas odur ki, sənə sağlam ruh olsun. Mən də böyük nailiyyətlərim var və mənim ən böyük nailiyyətim 2017-ci ildə qazandığım Fəxri Mədəniyyət İşçisi döş nişanıdır və bu mənə elə gəlir ki, qüsurlar üçün onu göstərir ki, heç bir məhdudiyyət yoxdur, yəni heç bir maliyyə yoxdur. Əsas odur ki, sağlam ruhumuz olsun, biz də cəmiyyətin bir parçasıyıq. Hamınız yaşayın, yaradın, hamınıza uğurlar arzuluyorum. Çox sağ olun.
Rahib Mustafayevin ifasında Yaşa Mənim Xalqım mahnısını dinləyək. Sen de kızarma.
sağ olun. Teşekkür hanımıza çok sağ olun. Sağ olun, sağlıkla kalın.